memurların onlara kaygısı lazımdır. Onlar hamısı buna katılaşmalıdır. O zaman prezidik ne bilsin ki burada bütünlerim kimler ne için başlıyor? Bir aile bahçesi ata çöplerine doğrultu da bir yapıyor. Doğrultu da 11 milyondan çok insan var. Bir tane bahçemiz var. Allah onu her bir zaman var eylesin. O da müəllim dediği kimi daha da yaxşı olar ki, bəzi məmur demək olarsa, məmurlar kölgə salmasın, qardaşlardan əl çəksin. Bizim 4-cü hakimiyyətin nümayəndəsi kimi biz jurnalistlərin, mən 1995-ci ildə mətbuatdayım. Ulu öndərin siyasətinin təbliğatı ilə mən başlamışam. Bu günlərdə onun bizə biraz bu ölkə etdiyi, onun dəyərli bir evladı, Cənab İlham Əliyevin siyasətini təbliğ edirik və nə qədər ömrümüzdə ömür var onu təbliğ edəcəyik. Qarşıdan da inşallah 7 fevral 2014-cü ildə bizdə seçkilər gəlir. 24-cü ildə. 2024-cü ildə bizdə seçkilər gəlir. İnşallah xalqımızın da alternativ siz bir dənə prezidenti var orada. Sevimlisi var orada İlham Əliyev. Bəli. Allah ona dəyməsin. Amin. Allah ona dəyməsin, Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə, əskərlərimizi görsün. Dalğan bayrağımız bir daha eləməsin.